İndicə Müdafiə Nazirliyi Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbi qulluqçuların siyahısını açıqladı. Həmin siyahını hazırda mənə təqdim elədilər. Adlara oxumaq istəyirəm. Bəli, Müdafiə Nazirliyi təqiq edirəm, sentyabrın 12-ci -si gecə saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbi qulluqçuların siyahısını yayımladı. Kapitan Qurbanov Saleh Mühəbbət oğlu, 1990-cı il təvəllüdlüdür. Allah rəhmət eləsin. Kapitan Mehbalı Fərid Kəmalətdin oğlu. Baş leytenant Bədəlov Cavidan Zəoroğlu. Baş leytenant Əliyev Əli Cavadoğlu. Baş leytenant Qazımov Yunis Qasım oğlu. Leytenant Hümbətov Ravil Mübariz oğlu. Leytenant Hüseynov Ərkin Hədalət oğlu. Leytenant İskəndərov Qorxmaz İskəndəroğlu. Leytenant Məlikov Vüsal Əxtiyaroğlu, Leytenant Ömərov Sərxan Mübarizovlu, şəhid olan hərbi qulluqçulardan. Onuydu, dəziz dostlar. Aralarında 2000-ci il təvəllüd olanlar da var, 99-cu il təvəllüd də var, 87-ci il təvəllüd də var. Allah rəhmət eləsin hər birinə. 2022-ci il sentyabrın 12-sindən etibarən Ermənistan silahlı qüvvələrinin törətdiyi geniş miqyaslı təxribatların qarşısının alınması zamanı şəhid olan hərbi qulluqçuların siyahısını oxumağa davam eləyirik. Leytenant Rəsulov Murad İlqaroğlu Leytenant Shirinov Ömər Muğanoğlu, Başgezir Əhmədov Firuz Məzahirovlu, Başgezir Rüstəmov Elnur Faidoğlu, Başgezir Məmmədov Azər Mustafaoğlu, Başgezir Məmmədov Nahid Hüseynoğlu, Gizir Budağlı İsmail Məhərmoğlu, Gizir Əhmədzadə Xeyal Ələfsətoğlu, Gizir Əhmədov Sabuhi Fuadoğlu, Gizir Əzizov Nəzər Ağacəlil oğlu Gizir Həsenov Səid Sərbəloğlu, Gizir İmanverdiyev Asiman Məhmənoğlu, şəhid olan hərbi qulluqçulardan da Allah rəhmət eləsin. Oxumağa davam eləyirəm adları dəyiz dostlar. Gizir Kərimov Azad Zakir oğlu, Gizir Qocayev Vadim Alek oğlu, Gizir Məmmədov Məhəmməd Bilal oğlu, Kiçik Gizir Hüseynov Ziyarət Mayil oğlu, Kiçik Gizir Babazadə Elşən Sahib oğlu, Kiçik Gizir Nəsirov Ülvi Əsəd oğlu, Kiçik Gizir Rüstəmbov Fərid Nəvfəloğlu başçavuş Sadixov Şəmistan Əbdullağa oğlu, başçavuş Rəhimov Təbriz Rəhimov oğlu, kiçik çavuş Abbaslı Nail Adil oğlu, əskər Abdullayev Elvin Elçinoğlu, əskər Ağazadə Mirtalib Heydər oğlu, əskər Əhmədzadə Məftun Seymuroğlu, əskər Əliyev Üzeyir Sabiroğlu, əskər Əzizli Sadiq Zavuroğlu, əskər Fərzəliyev Emin Elnuroğlu Əskər Fətullayev Rəfail Rüfətovlo, əskər Həsənov İbrahim Şöhretovlo, Həsənov Ümüd İlqaroğlu, əskər İsayev Sadiq Rəşadoğlu, əskər Qasımov Nihad Mehmanoğlu, əskər Qasımov Rəşad Ənvəroğlu, əskərlər Qurbanzadə Cəmil Anaroğlu, Muradov Bəxtiyar Güloğlanovlo, Nəsibov Kənan Cəbrayilovlo, Rızayev Tərlan Pərvizovlo və Səmədov Elmin Mirzəliovlo şəhid olan hərbi qulluqçularsı sırasındadır. Kətdaralarında 2003 təvəllüd olan gəncimiz, 2000-ci il təvəllüd olan gənclərimiz, az yaşlı gənclərimiz də var. Allah rəhmət eləsin. 2004-cü il də var. Əsgər Əsanov İbrahim Şəhrət oğlu, Allah rəhmət eləsin. Gəncə gidlərimizə və sonuncu şəhidimiz də əsgər Süleymanov Xeyal Elxanoğlu 1996-cı il təvəllüdlü. Allah rəhmət eləsin hər birinə, qəhrəmanlarımıza. Onların sayəsində onlar canını qurban verib deyə biz burada. rahat oturabiliriz